Prezident Aparatının Şöbə Müdürü Ədalət Vəliyev bir sıra siyasi partiya rəhbərlərindən görüş keçirib, müzakirə edib. Bəzi siyasi partiya rəhbərləri bu görüşü publik şəkildə paylaşıb, bəziləri gizli saxlayıb. Siz də Ədalət Vəliyevlə görüşən şəxslərdən birisiniz. Mən istəyərdim görüş haqqında fikirləriniz, yəni nələr danışıldı, nələr müzakirə olundu, sizcə lazımdır mı belə görüşlər, ardı gəlməlidir mi? İlk növbədə həm sizi, həm tamaşaçılarımızı salamlayıram. Prezident Administrasiyasının Şöbə Müdürü Ədalət Vəliyevlə görüş onların təşəbbüsünü olub. İndi bir sıra siyasi partiya rəhbərləri bu görüş barədə məlumat verməyib, hansı səbəbdən deyə bilmərəm. Amma burada qeyri-adi heç nə yoxdur. Prezident Administrasiyasında yeni şöbə yaranıb. Bu şöbənin rəhbəri də tanışlıq xarakteri ilə siyasi partiyaların görüş planlaşdırıb. Bizə də müraciət olundu, biz də bu görüşdə iştirak elədik və istər ölkənin idarə olması ilə bağlı, istər son seçkilərlə bağlı, istər siyasi partiyaların fəaliyyəti ilə bağlı, problemləri ilə bağlı, digər bütün məsələlərlə bağlı fikir mübadiləsi elədik. Mən ayrı-ayrı məsələlərlə bağlı tezis formasında öz təkliflərimi bildirdim. Çatışmayan hər hansı bir məqamlar nə varsa bununla bağlı da açıq mən mövqeyimi bildirdim. Mən o siyasətçilərdənəm ki, heç nə gizli olmasını istəmirəm. Hər şey aşkar olmalıdır, açıq olmalıdır. Siyasi partiya rəhbərinin gizli heç nə olmamalıdır. Əgər görüşülübsə də bu barədə ictimaiyyətə məlumat verilməlidir. Ona görə Ədalət Vəliyevlə görüş elə bir təkcə bir məxfi bir əməliyyat filan deyil. Ədalət müəllim özü insafən bir pozitiv xarakter bir adam kimi hiss olunurdu. Bundan əvvəlki dövrlərdə ictimai siyasi şöbə vardı prezident aparatında. Heç kəsinin kimlə görüşdüklərini mən bilmirəm. Şəxsən mən bir dəfə də olsun onlarla görüşməmişəm. Yalnız bir dəfə siyasi məhbusların azad olunması ilə bağlı bir ümumi tədbir var idi ki, o tədbirdə iştirak etmişəm. Hər halda bu görüşün deməli bir hesab edirəm müsbət tərəfləri var. Çünki ilk növbədə hökumətin, hakimiyyətin nə istədiyini bilirsən, öyrənirsən, eyni zamanda nəyi dəyişmək lazımdır, bu ölkədə problemlər hardadır, bununla bağlı öz təkliflərini verə bilirsən. Bu görüşün ardından ölkə gündəminin əsas müzakirə məsələlərə çevrilən bir mövzu da xalq parlamentinin yaradılmasıdır. Siz də səhv edəmirəmsə həm xalq parlamentinə təmsil olunursunuz hal-hazırda, tam formalaşmaq olan parlament. Ümumiyyətlə, bu xalq parlamenti nədir, nə üçün yaranıb? Onun diqqətinizə çatdırım ki, əslində baxanda o rəsmi təşəbbüskarlardan, 4 nəfər təşəbbüskarlardan biri mənəm. Mən seçki prosesində demişdim ki, seçkilərdən sonra ehtiyac yaranarsa bir, rəmzi də olsa kölgə parlament yaradıla bilər. Bizim dostumuz Pənah Hüseyn də təklif elədi ki, xalq parlamenti olsun. Sonrakı proseslərdə Pənah bəy bu məsələ o qədər də deməli isti yanaşmadı, hansı səbəblərdən öz daha dəqiq cavabını verə bilər. Amma biz bu məsələni reallaşdırmağa çalışdıq. Rəmzi xalq parlamenti ideyasını reallaşdırmağa çalışdıq. Və bununla bağlı tədbir də keçirmişik. Onu nəzərinizə çatdırım ki, burada bizim əsas düşüncəmiz ondan ibarətdir ki, müstəqil namizədlər daha çox önə çıxsın. Bunun idarə olması ilə bağlı da şəxsən mənim mövqeyim belədir ki, bütün o rəhbərlikdə hamısında müstəqil namizədlər olsun. Şəxsən mənim hansısa bir xırda bir vəzifədə belə gözüm yoxdur. Və hesab edirəm ki, yeni adamlar üzə çıxmalıdır, yeni nəsil nümayəndələri təmsil olunmalıdır. Bu, əgər bunu reallaşdıra bilsək, bunun əhəmiyyəti çox böyük olacaq. Çünki birinci ilk növbədə bu etirazın bir formasıdır. Biz əvvəlki bu keçirilən seçkilərin nəticələrinə rəsmi etiraz eləmişik, bu seçkilərin nəticəsini tanımamışıq, yeni parlament seçkilərini tələb eləmişik, hüquqi baxımdan proseduraları həyata keçirmişik. Misal üçün, mənim tərəfimdən bütün məhkəmə instansiyalarına müraciət olunub, son anda Ali Məhkəməyə də müraciət olunub, bizim iddiamıza rədd cavabı verilib. Ondan sonra bunun bir siyasi tərəfi qalır ki, siyasi boyutu qalır, bunu həyata keçirmək lazımdır. Onlardan biri etirazın bir formasını biz bu rəmzi xalq parlamentində gördük. Bu bir tərəfi. İkinci bir tərəfi odur ki, biz alternativ irəli sürə bilirik. Təsəvvür edin, ölkədə çoxlu problemlər bu problemlərin həlli ilə bağlı. Deyək ki, mövcud olan parlament hansı mövqədə durur? Bundan əvvəlki parlament necə idi? Eyni adamlar, antixalq mövqeyində dururlar bunların əsasən fəaliyyətləri bu istiqamətdə idi. Amma biz elə bir şey alternativ bir qanun layihəsi ortaya çıxarırıq və yaxud da bir təklifdə bulunuruq. Bu normal bir şeydir. Ona görə çalışırıq, bu reallaşsın. Təəssüflər olsun ki, siyasi partiyalar buna etinası yanaşdı. Bu da onunla bağlıdır ki, Azərbaycanda əvvələn siyasi partiyalar yetişsiniz deyil. İkinci siyasi partiyalar bir araya gəlmək dərəcəsində illər göstərir, yetişməyiblər. O adamların çoxsu qocalıb sıradan çıxır,
Amma köhnü intriqalarını davam elətdirirlər. Vahid mövqedə mövqedən çıxış eləmək də çətini çəkirlər. Bax, bu bir tərəf bunun budur. Və siyasi partiyaların əksəriyyət deyək ki, çox su yıpranıb. Sıradan çıxmaq üzrədir. Bax, bu belə vəziyyətdir. O iş qaldı müstəqil namizədləri. Müstəqil namizədləri də mən dedim ilk növbədə ki, bunların heç tam müstəqil namizəd deyil. Bunu bir qismini hakimiyyət irəli sürmüşdü. Bir qismi orada iş yeri kimi baxır. Parlamentə ki, təmsil olunan bir iş yeri kimi olsun. Bir qismi, deməli, müəyyən dairələrlə bağlı adamlardır. Az bir qismi qalır. Ki, bax, ümumiyyətlə həmin o az bir qismi qalır. Ki, onlarla nəsə iş görmək olar olmaz. Yəni, burada əgər alındı, alınmadı bir faciə deyil, hər halda bir təşəbbüsdür, istənilən təşəbbüsü alqışlamaq lazımdır. Artıq bir çox siyasi partiya rəhbəri, siyasi partiya funksionarı qeyd edirlər ki, siyasi partiyaların, bax, siz qeyd etdiyiniz səbəblərdən fəaliyyətinə yenidən baxılmalı və onlar yenidən qeydiyyatə alınmalıdır. Buna münasibətiniz? İlk növbədə onunla başlayaq ki, Azərbaycanda olan mövcud şərait siyasi partiyanın inkişafına mane olur. Yəni, bu mövcud şərtlər daxilində siyasi partiya inkişaf edə bilməz. O qədər baskı var ki, siyasi partiya üzvlərinə, siyasi partiya rəhbərinə. Yəni, yeni nəslin siyasi partiyaya gəlməz təhlükəlidir. Bu, yəni, hakimiyyət illər ərzində bunu formalaşdırıb. Gənclər siyasi təşkilata gələ bilmir. Gələn kim perspektivdən məhrum olur. Bu perspektivdən məhrum olanda da hakimiyyət özünə yeni müxalifət yaratmış olur. Misal üçün, o radikal dini qruplara qoşulanlar var idi. Bu hakimiyyətin alternatividir, yeni müxalifətidir. Narkomaniya, cinayət, kağlar qoşulanlar var. Ondan sonra bu istəyirsən ölkə daxili olsun, istəyirsən ölkə xaricinə gedib, orada söyüşləyənlər var, söyüşləyən müxalifət var. Bu hakimiyyətin alternatividir. Ondan sonra o feminizm digər adlar altında əslində baxanda heç özləri də bilməyən bir o yeni nəsil yaranmış ki, etiraz forması həyata keçirilir. Bunlar bu hakimiyyətin yeni müxalifəti olur. Amma biz istəyirik klassik mənada siyasi partiyaların bir inkişafı olsun və hakimiyyətin alternativi bu olsun. Ona görə təbii ki, müxtəlif rəylər var, müxtəlif fikirlər var. O fikirlərin hamısını diqqətə almaq lazımdır. Heç bir fikrin izi ilə qarşılamaq lazım deyil. Amma siyasi partiyaların inkişafı üçün bu hakimiyyət ciddi addım atmalıdır. Yeni siyasi partiyalar haqqında yeni qanun qəbul olması nəzərdə tutulur. Əgər bu yeni qanun çox belə ciddi baskı altında qəbul olunacaqsa, insanların siyasi fəaliyyətlə məşğul olmasına imkan verməyəcəksə, bunun heç bir əhəmiyyəti olmayacaq. Ölkədə proporsional seçki sistemi bərpa olunmalıdır. Ümumiyyətlə, ölkədə bir konstitusiyanın islahatlar olmalıdır. Bu hakimiyyət bölgüsü prinsipinə mütləq rəayət olunmalıdır. Və proporsional seçki sistemi də deyəndə, belə nəzərə tutulmasın ki, misal üçün 125 yer var, bunun 25-ini siyasi partiyalar verdi, 100 majoritar sistemlə seçildi. Bu siyasi partiyaların inkişafına yenə bir töhfə verməyəcək. Heç bir töhfəsi olmayacaq. Burada bu rəmli bir xarakter daşıyacaq. Ona görə ki, qarışıq qapı sistem olsa belə, heç olmasa yaşlı siyasi partiyalardan olmalı. Əslində, bütün dünyada belədir. Siyasi prosesləri, siyasi partiyalar apardığı üçün siyasi partiyaların da parlamentdə rolu artırılmalıdır və onun payı çoxalmalıdır.